Futbol üzrə Azərbaycan Premier Liqasında 10-cu tura yekun vurulub. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, günün ikinci oyununda Qarabağ Sumqayıtı qəbul edib. Oyun maraqlı anlarla yadda qalıb. 3-1 hesabı ilə Qarabağ Sumqayıt üzərində qələbə qazanıb. Qollar Ramil Şeydayev 67-88-ci dəqiqələr penalti, Musa Qurbanlı 73-cü dəqiqə, Almir Aqanspayiç 56-cı dəqiqə, hakimlər Əliyar Ağayev, Zeynal Zeynalov, Akif Əmrəli və Əli Əliyev, hakim inspektor Ömər Paşayev.